Hər vaxtınız xeyir, Rəqəm Başkanının izləyiciləri. Bugün sizə 4-4-lük bir mənzil təqdim edəcəyik. Mənzilin həm yerləşməsi, həm təmiri, həm binası, həm istifadə edilən materialları, hər şey qüsursuzdur demək olar ki. Super dizayn, super zövq, super ərazidə, Gənclik metrosu yaxınlığında, 5 nömrəli xəstəxananın yanında, premium rezidensdə. Bahalı bir binada, bahalı bir mənzil təqdim etdik sizə, amma qiymət çox münasib, olduqca münasib qiymətə təklif olunur bu mənzil. Tam 4 otaqdan ibarətdir. 12 mərtəbəli yeni tikili binanın 9-cu mərtəbəsində yerləşir. 150 kvadrat iç sahəsi var mənzilin. İç sahəsi 150 kvadratdır. Bütün otaqlarda lodca, balkonlar var. Super dizayn olunub mənzil. Koridor hissəsindəyik hal-hazırda. Gördüyünüz kimi mənzilin koridor hissəsindən mənzil necə təmirdə olduğun özün rahatlıqla müştərilərə göstərir. Bir daha qeyd edirəm, mənzilin ideal qiyməti var. Yəni, bu təmir üçün, bu ərazi üçün super qiymətdir. Yəni, düşündüyünüz qədər dodaq çuxladıcı məbləğlər deyil, çox münasib qiymətdir. Videonu sona qədər izləyin. Qiymət barədə sonunda ətraflı danışacağım və görəcəksiniz ki, həqiqətən də bu qiymət bu mənzilə çox aşağı təyin olunmuş qiymətdir və dəyər bu mənzilə. Mətbəxə daxil olduq. Mətbəxtdə də dizayn və mənzilin kompozisiyası, mebelin kompozisiyaya uyğunluğu, dizayna uyğunluğu öz sözünü deyir. Super mebel yığılıb burada, mebel boya-boy yığılıb, aksesuarlar tam olaraq quraşdırılıb, lüsturlar, pərdələr, kombi sistemi tam olaraq quraşdırılıb. Mətbəxin döşəməsi granit stipoldur, həqiqi granitdir, həqiqi keramo granitdir. Mətbəx mebelini görürsünüz, üstü tökmə mərmər və aksesuarlar da loft, modern üslub qarışığın demək olar ki, tam olaraq tamamlayır. Gördüyünüz kimi mətbəx mebeli çox gözəl konseptdə yığılıb. Soyuducunun belə yeri gizlədilib burada. Fikir verirsinizsə, şkafların heç birinin dəstəyi yoxdur. Üzərindən basılaraq açılır və üzərindən basılaraq da bağlanılır. Rəngi isə gəlin mənzilin sanuzellərini təqdim edək sizə. 2 sanuzel var mənzilin, hər 2 sanuzel geniş ölçülüdür. Yəni, biri kiçik, biri böyük deyil və hər 2 sanuzeldə divarlarda kafel əvəzinə bahalı granitlərdən istifadə olunub və aksesuarlar da, bahalı aksesuarları da, divarlı aksesuarları da tam olaraq quraşdırılmış vəziyyətdədir. Və indi isə koridorun sağ tərəfində mənzilin ikinci sanuzelini təqdim edirik sizə əziz izləyicilər. Gördüyünüz kimi bu sanuzel də digər sanuzeldə kimi bahalı granitlərdən və aksesuarlardan istifadə olunub və tam olaraq quraşdırılıb bütün aksesuarlar. İndi isə keçək mənzilin yataq otaqlarını təqdim edək sizə. 3 yataq otağı var mənzilin. Mənzilin hər 3 yataq otağı kifayət qədər geniş ölçülüdür və bu 3 yataq otağının 3-ü də tam olaraq aksesuarlar quraşdırılmış vəziyyətdədir və hər 3 yataq otağında videonun əvvəlində qeyd etdiyim kimi qonaq otağı, mətbəx və 3 yataq otağı da daxil olmaqla hamısında əlavə balkon var, yəni fərqli-fərqli balkonlardır bütün otaqlarda. Mənzilin ikinci yataq otağını təqdim edirik sizə. Bu ikinci yataq otağı digər yataq otaqlarına nisbətən daha kiçik ölçüldür.
Lakin kifayət qədər geniş yataq otağıdır burada. Bu otaqda da bütün aksesuarlar tam olaraq quraşdırılıb və zövqlə divar kağızları seçilmiş vəziyyətdədir. Yataq otaqları, qonaq otağının döşəməsi bahalı palıd parketlə döşənib. Bu otaqda da digər otaqlarda olduğu kimi balkona çıxış var. Son olarak mənzilin yataq otaqlarını tamamlayaq. Üçüncü yataq otağını təqdim edək sizə. Gördüyünüz kimi bu yataq otağında tavanı kifayət qədər zövqlü, aksesuarlar tam olarak tamamlanıb. Bu yataq otağını digər yataq otaqlarından fərqləndirən əsas xüsusiyyət məhz bu qarderobun olmasıdır. Qarderob dizayna uyğun olaraq yığılıb və iç mebelləri də tam olaraq tamamlanmış şəkildədir. Hörmətli izləyicilər və həmişəki videolarımızdan fərqli olaraq qonaq otağını təqdim etməyi sona saxlamışdıq bu mənzildə. Gördüyünüz kimi çox geniş qonaq otağı var. Qiymətini bildirim mənzilin sizə. Mənzilin start olaraq təyin edilən qiyməti 400 min manatdır. Belə təmir, belə ərazi və belə bir bina üçün kifayət qədər real bazar qiymətidir və təcili satılır mənzil. Belə bir mənzil təqdim etdik sizə. Mənzil haqqında bu qədər. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzilə sahib olmanız diləyilə, hörmətlə, rəqamınız üçün.